Salam, hər vaxtınız xeyir olsun. YouTube kanal izləcilərimiz. Mən bu gün Xırdalan şəhərində 2-ci Milli Yenilənmələr məhəlləsi adlanan ərazidə. Deməli, belə bir möhtəşəm həyəti çəkib sizə təqdim edəcəm. Həyət evimizin həyətidir. Bax, bütün həyət tamet daşlan döşənib, trap qoyulub, birbaşa qoşulub mərkəzi kanalizasiya xətinə. Evimiz 3 sot torpaq sahəsində tikilibdi. Evimizin fasad görünüşüdür. Şəbəcə pəncərlərlə yığılıbdı, çox geniş və işıqlı bir evdir. Bu evimizin, deməli, həyətində belə dekorativ ağac, dekorativ gül qolları əkilibdi. Çox super tikilmiş bir evdir. Evin yan tərəfinə, arxa tərəfinə keçməyə yer var. Deməli, bax bu hissə evin yan tərəfidir, görürsüz. Çox möhtəşəm bir həyət evidir. 3 sot torpaq sahəsində tikilibdir. Yerdən 5 daş kürsülüdür, 2 mərtəbəlidir. Mərtəbələr arası monolit betondur. 170 kvadrat metrdən ibarət 4 otaqlı həyət evidir. Həyət evimizin pilləkənləridir. Yerdən də 6 daş kürsülüdür. Giriş qapımızdır. Görürsüz, Manchester men evinin sahibi ilə tanış olmaya. Bura evimizin dəhlizdir. Deməli, dəhliz birinci mərtəbənin sanitar qovşağı və mətbəx monolitdir. Kermoqranitlə döşənilibdir, isti poldur. Bura oldu evimizin, deməli, dəhlizidir, belə bir dəhlizimiz var. Birinci mərtəbədə yerləşən sanitar qovşağımızdır. Belə bir sanitar qovşağımız var birinci mərtəbənin. Genişdir. Bura Evimizin mətbəxidir. Mətbəxinin də yeri kirmogranitdir. Deməli, monolit betondur və isti poldur. Evimizin qazı, suyu, işığı daimidir, sərət kubçadır. İpotekiyə yararlı bilirdi. Bura evimizin qonaq otağıdır. Belə bir qonaq otağımız var. Ev o təmir olunmuş bir evdir. Pəncərələrə baxın, görün. İri pəncərələri var, şəbəkə pəncərələrdir. Çox işıqlı bir mənzildir. Bu 2-ci mərtəbiyə qalxan pləkənddir. Monolitdir, üçdü fıstıq ağacı ilə yığılmış bir pləkənddir. Genişdir, yəni enli pləkənddir. Rahat pləkənddir. Bu 2-ci mərtəbiyə qalxan pləkənddir. 2-ci mərtəbənin deməli xoludur. 2-ci mərtəbənin dəhlizidir. 2-ci mərtəbədə yerləşən sanitar qovşağımızdır. Görürsüz. 2-ci mərtəbədə yerləşən otaqlardan, yataq otaqlarından biridir. Bu 2-ci yataq otağıdır. Çox geniş bir yataq otağıdır. 2-ci mərtəbədən həyətimizin görünüşü. Ətraf tam yaşayışdır. Qırdalan quru ərazisində yerləşir. Qiymət 135.000 manatla satışa çıxdırılıb. Real alıcıya qiymətdə endirim olunacaq. Bu isə 2-ci mərtəbədə yerləşən içəridə yataq otağıdır. Qiymət 135.000 manat sənət kubca. İpotekiyə tam yararlı bilmərəm. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər.